alternativ və bərpa olunan enerji mənbələrinin əhatəsinin genişləndirilməsi, azalmaqda olan su ehtiyatlarının səmərəli istifadə, təbii qaza qənaət, ətraf mühitin qorunması və yaşıl enerji imperativ istiqamət seçilməsi ilə bağlı Prezident İlham Əliyevin qarşıya qoyduğu tələblərə uyğun olaraq AzərEnerji Açıq Səhmdar Cəmiyyəti tərəfindən Oğuz rayon Daşağıl çayı üzərində 5 kilometr məsafədə kaskut üsulla 3 yerdə ümumi gücü 3,6 MW olan kiçik su elektrik stansiyasından ibarət hidroqovşaq yaradılıb. Bu stansiyalarda ümumilikdə 8 hidroagregat quraşdırılıb. Baş Daşağıl kəndində hər 3 stansiya mənbəyi olaraq su qəbul edici və sel sularının ötürülməsi üçün su tullayıcı qurğu inşa edilib və bu qurğun yaradılması yaşıl enerji istehsalı ilə yanaşı rayonun su təchizatına da töhfəsini verib. Qeyd edildi ki, pilləli üsulla tikilən 3 kiçik elektrik stansiyasında il ərzində 15 milyon kilovat saatədək elektrik enerjisinin alınması mümkündür.